Bir müddət əvvəl Dünya Turizm Təşkilatı 2021-ci ildə turizmin xaosdan çıxacağını açıqlasa da, vəziyyət hələ də gərgin olaraq qalır. Qurumun belə bir proqnoz verməsinin əsas səbəbi vaksinasiya prosesinin sürətlənməsidir. Çünki məhz peyvəndləmə turist sayında artıma ciddi təsir edə bilər. Pandemiya şəraitinin bütün dünyada bir ildən çoxdur davam etməsi turizm sektorundakı böhranı getdikcə dərinləşdirir. Xarici turizm demək olar ki, yox səviyyəsindədir. Faktiki olaraq xarici turizmdə fəaliyyətin sıfırlanması, gediş-gəlişin tam bərpa olmaması səyahət edənlərin sayını əhəmiyyətli dərəcədə azaldı. Real vəziyyəti görmək üçün statistikaya nəzər salmaq kifayətdir. Təxminən 5,9 dəfə azalma var Azərbaycana gələn xarici vətəndaşlar arasında. Yəni bu ilin yanvar-fevral aylarında cəmsi 72 min xarici vətəndaş Azərbaycana gəlib ki, bunların da əksərinin səfərləri turistik məqsəd daşımır. Və Azərbaycandan xaricə gedən vətəndaşlarımızın sayı 2 ay ərzində təxminən 60 min nəfər olub ki, bu da ötən illə müqayisə edəndə 13,5 dəfə azdır. Yəni faktiki olaraq getmə və gəlmə turizmi bu dövrdə dayanıb. Xarici turizmdən fərqli olaraq daxili turizmdə vəziyyət nisbətən fərqlidir. Bu isə ilin əvvəlində sərt karantin rejimində yumşaldılmalara gedilməsi nəticəsində qış turizminin bərpası ilə əlaqədardır. Eyni zamanda Novruz bayramında da rayonlara gediş-gəlişin mümkünlüyü daxili turizmi azacıq dirçəldi. Elə ona görə də daxili turizmdəki geriləmə isə 4 dəfəyə qədərdir. Otellərdə sanitar gigiyenik qaydalara əməl olunması ilə bağlı mütəmadi monitorinqlər aparılır. Avqust ayından başlayaraq Dövlət Turizm Agentliyi və digər dövlət strukturları gündə, hər gün otellərdə monitoring aparır. Gündə təxminən 70 monitoring keçirilir. Fəaliyyətdə olan 300-dən çox oteli əhatə edir bu monitoringlər. Qiymətlər isə ötən illə müqayisədə hələ ki stabil olaraq qalır. Nuranə Babayeva, Bağır Kərimov, İqtisadiyyat Xəbərləri.